ölkəmizin ərazi bütövlüyünə qarşı yönəlmiş düşmən təcavüzü və terrorizmin nəticəsi olaraq Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev dövlət təhlükəsizlik sisteminin möhkəmləndirilməsi və dövlətlərarası əməkdaşlığının inkişafını daim diqqət mərkəzində saxlayır. Azərbaycan hazırda regionda ən böyük hərbi potensialı olan ölkədir. Müasir silahlanmanın ordu quruculuğundakı rolu aprel hadisələri zamanı erməni təcavüzkarlarının qarşısının alınmasında bir daha özünü göstərdi. Aprelin 1-dən 2-sinə keçən gecə və gün ərzində bütün cəbhə boyu Azərbaycan mövqeləri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən güclü artilleriya atəşinə məruz qaldı. Nəticədə dinc sakinlərdən bir neçəsi müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Qardaşım, mən, bir də kətçimiz. Bura düşən momenti evdən asfalta çıxırdıq, bax, hərisə 200 metrikə. Gəldi, düşdü bura, hətta biri də bir ora düşür. Mart ayının axırlarında, ikinci yarısında düşmən qüvvələrimizin yaxında olan Qaradiz yaşayış məntəqəsi, Qazaqlar, Cocuq Məhəcanının bir hissəsi, Aşar Əbdürəhmanın, Şünbəyli, bu istiqamətləri bir neçə dəfə artilleri atəşindən güclü atəşə tutdular. Snayperlərin fəaliyyəti gücləndi onlarda. Və bu şəraiti gördüm, Müdafiə Naziri Silahlı Qüvvələrin Başqələri ilə birlikdə son dəfə gəldiyi zaman qoşunlara düşmənlə aktiv müdafiədən daha kəskin zərbə vurmaq üçün digər adekvat addımların atılması üçün göstərişlər verildi və düşmən bir daha diversiya kəşfiyyat qruplarının və ya da digər fəaliyyət göstərəcək qruplarının fəaliyyəti olarsa, onlara daha ağır zərbə vuraraq yaşayış məntəqələrinin ətrafında yerləşən mövqelərin ələ keçirilməsi və təmas xəddində olu yerləşən yaşayış məntəqələrinin təhlükəsinin təmin edilməsi üçün göstəriş verdi. Düşmən qurular halında bizim bölmələrimizin, belə deyək, ön xəttdə olan döyüş mövqelərimizi ələ keçirmək istədi, istədi ki, daha əlverişli mövqe tutsun. Bu vaxtı düşman nə ilə qarşılaşdı? Bu vaxtı düşman Azərbaycanın hazırlıqlı hər dəqiqə, hər an döyüşə atıla biləcək qəhrəman Azərbaycan ordusunun əsgərləri ilə qarşılaşdı. Gələk o kənsarımız qorusunda, cəbhədə necə deyərlər, o özlərini də qorusunlar, nətər deyərlər, o millətimizi də qorusunlar, dövlətimizi də qorusunlar. Yəni, Allah onların üstündə həmişə kömək olsun, vətənimiz azad olsun bu mənfur düşmənlərdən.
Hələ yad əldədir yurdumuz, yuvamız Bitib tükəndiyib o qan davamız Hələ yad əldədir yurdumuz, yuvamız Bitib Azərbaycan tərəfindən bu hücumun qarşısının alınması, mülki əhalinin təhlükəsizliyinin təmin olunması məqsədi ilə komandanlıq tərəfindən cəbhənin ən gərgin Ağdərə, Tərtər, Ağdam və Xocavənd Füzuli istiqamətlərində təxirə salınmaz cavab tədbirlərinin keçirilməsi barədə qərar qəbul edildi. Sadəcə düşmana göstərmək istədik ki, qəfil olan hərəkətə qarşı qəfil hansı əks tədbir var. Biz sadəcə gözləmə rejimində düşmən fəaliyyətinin, belə deyək, onların hesab etdiyi qəfillik fəaliyyətini biz onlara qarşı istifadə elədik. Düşmən diversiya kəşfər qrupları Talış Tapqara qoyunu istiqamətində yerləşən mövqeylərimizə birinci minatan zərbələrin yendirilməsindən sonra bir neçə istiqamətdə Diversiya kəşfiyyat qrupları ilə basqınlar həyata keçirdilər. Düşmənin diversiya qrupları neytral bölgədə məhv olunduqdan sonra Lələtəpə istiqamətində biz əks hücuma başladıq. Əməliyyat şəraitinə uyğun olaraq görülən tədbirlər nəticəsində ermənilərə məxsus 6 tank, 15-ədək artilleri qurğusu və möhkəmləndirilmiş mühəndis qurğuları, o cümlədən düşmənin çoxlu sayda hərbi qulluqçusu məhv edildi. Onunla bağlı düzdür, mənim oğlum orada, yəni ki, biz onu biz özümüz demirik, o öz elə bir qəhrəmanlığı ilə, özünü elə bir tarixə elə bir yazıldı o öz qəhrəmanlığı ilə. Burada qısımın döyüş bölgəsində onlar hansı ki, o birindən ikisinə keçən gecə onları elə bir şey yığılıblar şeyə, maşına yığılıblar, nəsə getməyə. Orada Mahir elə bir başlayıbdır ki, baxıb ki, uşaqlar hamısı 5 evdir, bunun yanı onun o. Şey yoldaşları deyir, o döyüş yoldaşları deyir ki, Ermahir başladı mahnı oxumağa ki, yəni narahat olmayın, qalıba bizim nədir? Yəni ki, görüb ki, uşaqlar biraz belə məyus qaldılar. Məsələn, orada da döyüşdə də öz qəhrəmanlığını orada göstəribdir. Öz yaralı əsgərlərini biz burada, bu hərbi hospitalda olanda onun yanında olan yoldaşları var idi. Ermahir bizə çox köməli elədi, iki dənə yaralı əsgərini. Xilas edim, indi bu dəqiqə onlarla yəni, həyatda yaşayırlar, sağ olsunlar, gəlirlər. Yəni, bizə əlaqə yaradırlar bizlə. Mahir haqqında çox olar, belə çox deyil. Danışırdılar ki, belə deyib gülən idi, vətənpərvar idi. Çox qəhrəman dedi oğlan idi. Onlar danışırdılar, yoldaşlar. Mən də bir ata kimi, mən bilirəm ki, mənim övladım, mən ona elə bir tərbiyə vermişdim ki, mənim övladım heç Elə də gözləyirdim ki, yəni o, heç vaxt o, tələ deyərlər, o sözündən, inadından dönən bir gənc də öldü da, yəni. Həmişə hara lazım idi, özü qabıqda gedən bir gənc idi. İlk öncə bir neçə qrup halında həmin döyüş mövqeyində olan bölmələr, şəxsiyyət, düşmən tərəfə onların açdığı cığırlardan, minalardan istifadə edərək onlara qarşı irəlilədik. Düşmənə güclü ateş zərbəsi indirdik. Mən deyim ki, düşmən bu fəaliyyəti icra etmək istəsə də buna hazır deyildi. Çünki o gözləmirdi ki, biz onun fəaliyyətini ona qarşı istifadə edə bilərik. Birinci olaraq Lələtəpə istiqamətində onun sağ-sol cinahlarında Bir neçədə ərbeşli mövqələri, düşmənin uzun müddətli ateş nöqtələrini biz ələ keçirdik. Düşmən bu ərazidə bizə müqavimət göstərdi, cəhd etdi ki, bizi buraxmasın. Yalnız bizim əsgərlər o qədər hazırlı, o qədər qorxmaz idilər ki, birbaşa düşmənin səngərinə girdilər və düşməni yerindən məhv etdilər.
İndi bizim bu günləri Mahirimiz var, bilirsiniz bundan qabaq Ramin Səfərovumuz vardı, ondan qabaq Mübariz İbrahimovumuz vardı. Bu tipli insanlar seçilən insanlardır, seçilən insanlardır. İndi belə götürəndə gənclərimizin əksəriyyəti, yəni əksəriyyəti hamısı istəyərdi vətən olun döyüşsün. Amma Mahir kimi, Ramin Səfərov kimi, Mübariz İbrahimov kimi insanlar burada üzə belə deyək, mərhələyə bölünürlər bunlar. Mən gənclərimə arzu edərdim ki, ürəklə, mərdliklə, bundan sonra gedənlər də, hərbi xidmətə gedənlər də getsinlər, xidmətini çəksinlər, sağ-salamat gəlsinlər, yenə deyirəm, ölmək, ölüb gəlməsinlər, öldürüb gəlsinlər və ordumuz da güclüdür bugünkü gündə, vətənimiz də indi hələ də hər əki gözləyirik 20% torpaqlarımızı. İnşallah sağ-salamat bundan sonra olan gənclərin güclünü alıb gəlmək. Aprelin 3-dən başlayaraq Azərbaycan Silahlı Qüvvələrinin cəbhə xəttində birtərəfli qaydada düşmənə qarşı əks həmlə əməliyyatını və cavab tədbirlərini dayandırdığı elan edildi. Döyüşlər nəticəsində Azərbaycan Silahlı Qüvvələri Ağdərə-Madagiz istiqamətində strateji kommunikasiya xəttlərinin nəzarətdə saxlanmasını təmin etdi. Azərbaycan tərəfinin razılığa əməl etməsindən istifadə edən qarşı tərəf işğal altında olan ərazilərə əlavə hərbi qüvvə cəmləşdirməklə işğaldan azad edilən mövqelərin ərazilərin geri qaytarılmasına cəhd göstərdi və nəticədə ona dək tank, həmçinin xeyli sayda canlı qüvvə etkisi verdi. Aprelin 4-də yenidən başlayan döyüşlər zamanı Ermənistanın 3 ədəd döyüş tankı heyətlə birlikdə məhv edildi. Cəbhənin Xocavənd-Füzuli istiqamətində də Ermənistanın 2 ədəd tankı heyətlə birlikdə və hərbi əmlakla dolu 5 ədəd təkərli texnikası sıradan çıxarıldı. Ümumilikdə aprelin 4-ü gün ərzində və aprelin 5-i səhər saatlarına dək keçirilən əməliyyat tədbirləri və cavab atəş zərbələri nəticəsində erməni tərəfi daha 70 nəfərə dək canlı qüvvə itirdi. 20-yə dək hərbi texnikası tam sıradan çıxarıldı. Mahir o qədər qutsab olamaydı ki, o qədər Allah mənə hər tərəfli vermişdi. O, mən qapıya gəlmək, mən dedim, o qutsab olandı, sağ salamat gələcək. Qapıya gəlmək, mən heç bir onu yaraşdırmadım. Dedim, sağ salamat gələcək. Sağ salamat gələcək. Səni besnə var, qaytarar, qaytarar. Elə bil ki, belə həvəslə, arzularla ki, gedim, sağ salamat gəlim, kariyerəmi qurum. O qədər həvəsi, arzuları. O belə, əsker gələndə belə çox sevinclə gedirdi. Getdi. Elə də zəng eləndə də az narahat olma, nədə bir çayım qalıbdır. Papağımın fırlayırıcım, gələcək vaxtdır. Narahat olma, deyirdi. Ağır döyüşlərdə yaralanan hərbiçilərimizə təcili və tibbi yardımın göstərilməsi hərbi hospitallarda çalışan tibbi personalın üzərinə düşən ən məsuliyyətli və şərəfli iş idi. Gərgin vəziyyətə və kritik döyüş şəraitinə baxmayaraq, mobil hospitallarda yerindəcə operativ və dəqiq qərarlar verilir, yaralanmaların xüsusiyyəti müəyyənləşdirilir və hərbiçilərimizin xilası yolunda əsl ölüm-dirim savaşı göstərilirdi. 4 gün davam edən döyüşlər xalqımız üçün bir sınaq oldu. Aprelin 6-sında Bakıda minlərlə gənc cəbhə bölgəsindəki əskərlərə dəstək məqsədi ilə Şəhidlər xiyabanından Fəvvarələr meydanına kimi yürüş etdilər. Bundan əlavə 4 günlük müharibə zamanı Azərbaycanın və dünyanın bir sıra şəhərlərində etiraz aksiyaları keçirildi. Bu aksiyalarda ictimaiyyət şəhidlərin xatirəsini yad edib orduya dəstək oldu. Ermənistana qarşı protestlərini bildirdi. Bütün bunlar Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin ölkəmizin tanınması yolunda həm regionda, həm də dünya ictimaiyyəti qarşısında nə qədər düzgün daxili və xarici siyasət yürütdüyünü bir daha sübut edir.
Hadisələr zamanı Ali Baş Komandan İlham Əliyev cəbhə bölgəsində hərbiçilərlə görüşdü. Cəbhəyanı kəndlərdəki sakinlərin vəziyyəti ilə maraqlandı. Atəş zamanı zərər dəymiş evlərin təmir və bərpa edilməsi üçün yerindəcə tapşırıqlar verdi. Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Klinik Hospitalında müalicə olunan yaralı hərbiçilərə baş çəkdi. Hər zaman olduğu kimi, aprel döyüşlərində də Ermənistan beynəlxalq humanitar hüquq əsasında üzərinə götürdüyü öhdəlikləri kobud şəkildə pozmaqda davam etdi. Azərbaycan Respublikası Hərbi Prokurorluğu və Məhkəmə Tibbi Ekspertizası ermənilərdən alınmış hərbiçi meyitlərinin üzərində qeyri-insani rəftarlarla bağlı çoxsaylı faktlar aşkarladı. Bu kimi insanlığa sığmayan hərəkətlər erməni vəhşiliklərinin bariz nümunəsidir.